Qarabağ Azərbaycanındır. Nida nöqtə 3 nöqtə. Dünən Qarabağ Avropa Liqasına səfər oyuna çıxmışdı. Oyundan əvvəl idman yazarı Rəşad Örgün mənə bir yazısını göndərdi. Yazının başlığı belə idi: Sən oyna Qarabağ. Və Qarabağ oynadı. Siyasətdən də, Qarabağsızlıqdan da bezmiş insanlar üçün. Qarabağ uşaqlıq illərində itirənlər üçün. Son arzusu kaş Şuşada, Xocalıda, Kərbəcərdə, Ağdamda, Laçında dəfn olaydım olub, xırdalan qəbir sandığında basdırılanlar üçün. Qarabağsız Azərbaycan üçün oyna. Ölümünü oyna, dedi Rəşad. Qarabağ oynadı da. Komandamız ikinci qolu vuranda bir anlıq rahatlıq gəldi. Artıq 3 xal cibdədir. Nə baş verdisə elə bundan sonra oldu. Ermənilər meydana dronla separatçı rejimin, Rəşad Sadıqovun sözü ilə desək, əski parçasını havalandırdı. Burada diqqət çəkəcəyim məqam tamam fərqlidir. Qara Qarayev havadakı dronu aşağı salmaq üçün topla vurmağa çalışırdı. Heyf onun zərbəsi dəqiq olmadı. Qaranın o əsəbinin nə olduğunu çox yaxşı anlayıram. Əslində mövzu bu da deyil. Məsələ reaksiyadır. Baş verənlərə reaksiyadan gedir söhbət. Həm də Qarabağ üçün gələn tərəfdarların reaksiyasından. Bir neçə Azərbaycanlı tərəfdar baş verənlərə dözməyib meydana atıldı. Kadrlardan görünür ki, mühafizəçilər tərəfdarlara qarşı kobud davranırlar. Və burada bir reaksiya da ortaya çıxdı. Qarabağın futbolçuları onlar üçün gələn tərəfdarlara qarşı kobudluğa dözmür və mühafizəçilərlə itələşirlər. Həmin tərəfdarları mühafizəçilərlə əllərindən alırlar da. Yeri gəlmişkən meydana girənlər mühacirlər olub. Soruşmaq da ayıb olmasını, bizim diaspora təşkilatları hara baxırdı ki, Qarabağı dəstəkləməyə gələnlər sadəcə mühacirlər idi. Dövlətdən aldıqları pullar bunların burunlarından gəlsinmi? Gəlsin. Söydükləri adamlar ölkənin bayrağı üçün meydana atıldılar. Buna dövlət də müdaxilə etməlidir. Bir işə yaramayanlara nədən boş yerə maddi yardım göstərilsin ki? Qarabağın reaksiyasından da söz alsaq. Təkcə futbolçu olaraq yox, rəhbəri yoraraq da. Yerli əcnəbi hər kəs bir yumruq oldu. Əgər bu reaksiya olmasaydı, Lüksemburqun idman naziri də üzr istəməzdi. Hətta Lüksemburqun üzrxahlığı stadiondan da elan edildi. Bunun adı baş verənlərə münasibət və reaksiyadır. Həm udduq, həm də üzr istəddik. Amma bu işin də bir əmması oldu. Ermənilər o əski parçalanını qaldırmaqla bütün dünyaya qara da olsa piar etdi. Bunun cavabını kim verməlidir? Təbii ki, Müdafiə Nazirliyi. Qara Qarayevin drona münasibətini Müdafiə Nazirliyi də cəbhədəkilərə verməlidir. Hə, deyəcəklər, Müdafiə Nazirliyi öz başına hərəkət edə bilməz. Bununla həm razıyam, həm də yox. Əskərlikdə olanda tabor komandirimiz deyirdi ki, biz ailəyik. Ailənin böyüyü kimdir? Əlbəttə ki, tabor komandiri. Tabor komandiri düşmən tərəfindən vurulursa və o tabor qarşı tərəfin külünü göyə sovurmalı idi. Sizcə hərbçilərə niyə müxtəlif epitetlərə müraciət edirlər? Bax, belə risk edib öləcəyini bilə-bilə irəli getdikləri üçün. İnformasiya savaşına milyardlar xərcləyib nəticəsini görməyənlərin də menyusuna. Qarabağ futbol klubu olaraq həm də informasiya savaşçısıdır. Təkcə oynamır, həm də informasiya savaşı aparır. Qarabağ oynadı, uddu, üzr istətdi. Qaldı Müdafiə Nazirliyinin Qarabağda udumasına. Qarabağ udumasına.